de kainatda olan demək olar ki, hər bir şərrin səbəbi şeytandır. Və bu şeytanın da şərrini, növlərini, hamısını yox, növlərini 6 növdə cəm etmək olar. Və şeytan da insanoğlunu bir-bir bunlara düşürməyə çalışır. Onlardan birincisi, ən birinci şər küfür və şirkdir. Və şeytanın da insanoğlundan ən birinci istədiyi elə budur. Və ikinci şər isə bidətdir. Görsək ki, məsələn, insan şirk eləmir, küfrə düşmür, küfrdən uzaqdır, onu bidətə düşürmək istəyir. Bidət şeytan üçün fasiqlikdən daha sevimlidir, günahlardan daha sevimlidir. Çünki bidətin zərəri birbaşa dinədir, keçicidir. Və həmçinin ondan tövbə olunmur. Yəni, çünki insan bidəti din gördüyünə görə kiminsə dindən tövbə etdiyini görmürsən. Amma günahkar elədir ki, özü bilir günahkar, nə vaxtsa tövbəni düşünür. Amma bidət edən insan tövbə haqqında düşünmür. Niyə? Çünki onu dindən görür. İnsan dindən nə vaxtsa tövbə edərmi? Əgər bunda aciz olarsa, üçüncü yolu şər böyük günahlardır. Hər hansı bir lənətlə, əzabla qurtaran hər bir günah böyük günah sayılır. Həd və hədə ilə. Əgər buna da gücü çatmasa, dördüncü onun qapısı odur ki, kiçik günahlardır. Və kiçik günahlar da elədir ki, toplaşdığı zaman, çoxaldığı zaman insanı həlak edir. Yəni, insan buna biganə yanaşmamalı. Əgər buna da gücü çatmasa, 5-ci mərtəbə isə odur ki, insanı mubah olan işlərdə vaxtını məşğul edərək, vaxtını ona sərf edir ki, insan oradan savab qazanmasın, yəni məhrum olsun. Görürsə ki, bunda da insan artıq elmi var və çalışır ki, vaxtını faydalı keçirsin, onda 6-cı o şər qapısı onu eyni zamanda edilən əməllərdən biri o birisindən fəzilətdə aşağıdırsa, fəzilətdə savabı aşağı olanı onu etdirir ki, heç olmasa savab çox qazanmasın, onu belə savabdan məhrum etməyə çalışır.